Salam, hər vaxtınız xeyir kanalımızın dəyərli izləyiciləri. Bu günləri sizlər üçün işçi və hovuz məsələləri haqqında məlumat verəcəm. İlk öncə işçi və hovuz məsələlərində nələri bilməliyik, onları qeyd edim. Birincisi, əsas işçi, iş və zaman anlayışlarını bilmək lazımdır. İşçi, işi icra edən şəxs, hər hansı bir qurğu, mexanizm, cihaz ola bilər. İnsan da ola bilər, mexanizm də ola bilər, qurğu da ola bilər. İş, işçinin ortaya çıxartdığı iş nəzərdə tutulur. Zaman, bu işin ortaya gəlməsində sərf olunan vaxtdır. Bunları nəzərə alsaq, işçi, iş, zaman arasında asılılığı bilmək vacibdir. Birinci qaydamızda işçi, iş arasındakı asılılıq düz mütənasibdir, yəni çarpaz vurulur. Qayda, İşçi ilə zaman arasında asılılıq tərs mütənasibdir, qarşı-qarşıya vurulur. İşçi ilə iş ilə zaman arasında asılılıq düz mütənasibdir və çarpaz vurulur. Zaman ilə zaman arasında asılılıq tərs mütənasibdir və qarşı-qarşıya vurulur. Bu dediyimiz qaydaları hamısını bir-bir misallar üzərində izah verəcəm. Məsələ bir də deyir ki, 4 işçinin gündə 8 saat işləyərək 15 gündə gördüyü işi 6 işçi 10 saata işləyərək neçə gündə bitirə bilər. Eyni işdir. İzahı necə olacaq? 4 işçimiz var, 8 saat 15 gün. 6 işçimiz var, 10 saata neçə gündə deyir görüb qutara bilər. Buradan görünür ki, işçi ilə zaman arasında asılılıq, zamanla zaman arasında asılılıq tərs mütənasibdir və ona görə qarşı-qarşıya vurulur. 4 vurulsun, 8 vurulsun, 15 bərabərdir. 6 vurulsun, 10 vurulsun, x. Buradan da x 480 bərabər olur 60x-ə. X də bərabər olur 480 bölünsün 60, 8 günə. Cavabımız olur 8 gün. İkinci məsələmizə baxaq. Usta 5 gündə 4 ayaqqabı, şagird isə 4 gündə 3 ayaqqabı tikə bilir. Bunlar ikisi birlikdə 93 ayaqqabı neçə gündə tikər? Birincisi, neçə ustamız var? 5 ustamız 5 gündə 4 ayaqqabı tikə bilir usta. Şagird isə 4 gündə 3 ayaqqabı. Cəmidə 93 ayaqqabımız var. Günləri bərabərləşdirmək üçün birinci tənliyi 4-ə, ikinci tənliyimizə 5-ə vuraq. Ustanı 5 vurulsun 4, 20 gün. Şagird 4 vurulsun 4, 16 gün. 16 ayaqqabı. Deməli, burada şagirdimiz necə olacaq? 4 vurulsun 4, 16 ayaqqabı. 5 vurulsun 4, 20 gün. 5 vurulsun 3, 15 ayaqqabı. Usta və şagird 20 gündə birlikdə 16 üstə gəlinsin. 15, 31 ayaqqabı tikir. Buradan tənasib quraq. 20 günə 31 ayaqqabı, x günə 93 ayaqqabı. X də bərabər olur. 93 vurulsun 20, bölünsün 31. X-imiz də bərabər olur 60 günə, 60 ayaqqabıya. Növbəti məsələmiz 3-cü məsələdir. 4 usta 5 gündə 8 detal hazırlayarsa, 5 usta 3 gündə neçə detal hazırlayır? 4 dənə ustamız var, 5 gündə 8 detal hazırlayır, 5 usta 3 gündə x detal hazırlayır. İşçi ilə zaman tərs mütənasib olduğuna görə qarşı-qarşıya vurulur. Zaman isə zamanla iş düz mütənasib olduğuna görə çarpaz vurulur. 4 vurulsun 5 vurulsun x bərabərdir 8 vurulsun 3 vurulsun 5. 20x bərabərdir 120-yə, x də bərabərdir 6 detal. Neçə detal deyirdi? 6 detal. Növbəti məsələmiz isə 4-cü məsələdir. 4-cü məsələdə bir usta 3 gündə 48 metr kvadrat, digər isə 5 gündə 112 metr kvadrat divar suvaq vurur. İkisi birlikdə 1152 metr sahəni neçə günə suvaq vurub bitirəcəklər? Birinci İzahı necə olacaq? Birinci usta 3 gündə 48, ikinci usta 5 gündə 112 metr. Cəmidə 1152 metr kvadratı bizdən soruşur.
Günləri bərabərləşdirmək üçün birinci tərəfi 5-ə, ikinci tərəfi 3-ə vurmaq lazımdır. Birinci usta 3 vurulsun 5, 15 günə 240 metr kvadrat. İkinci usta isə 5 günə, 15 günə vuracaq 336 metr kvadrat. İkisi birlikdə 15 gündə nə qədər vuracaq? 15 günə bərabərləşdirmişik axı. 240 üstə gəlsin 336. Bu da elə 576 metr suvaq vuracaq. 15 gündə 576 suvaqdırsa 15 gündə x də 1152. Buradan da x-i çarpaz vurub tapacaq, olacaq 30 gün. Sonra keçək nasos məsələlərinə. 5-ci məsələdə deyir ki, 5 nasos hovuzu 1 saata doldurur. Hovuzu 10 dəqiqə doldurması üçün nasosların sayı nə qədər artırılmaq lazımdır ki, 10 dəqiqədə dolsun. Burada izahda necə də tərs mütənasib olduğuna görə bunları qarşı-qarşıya vuracaq. 5 nasos 1 saat deyirsə, çeviririk dəqiqə olur 60 dəqiqə. X də 10, demək X də 10 dəqiqə. 6 qarşı-qarşıya vururuq. 6 vurulsun 5 vurulsun 60 bölünsün 10 dəqiqə. Bu da eləcə 300/10 30. Demək 30 dənə nasos lazımdır ki, 10 dəqiqə bunu doldura bilsin. Məsələ 6-da 6 fəhlə bir işi 12 saata qurtarır. İşin miqdarını 3 dəfə artırıb, fəhlə sayını 4 dəfə artırsaq, iş neçə saata təhvil verərlər? Baxın, birincisi izahda necə olacaq? 6 fəhlə bir işi 12 saata görür. 3 dəfə artıranda 1 vurulsun 3. Yəni 6 vurulsun 3 olur 18 fəhlə. 6 fəhlə bir işi 12 saatda, 24 fəhlə 3 işi x saatda. Buradan alırıq ki, işçi ilə iş arasında asılıq düz mütənasib olduğunu görə çarpaz vurulur. İş ilə zaman arasında asılıq tərs mütənasib olduğuna görə qarşı-qarşıya vurulur. 6 vurulsun 3, vurulsun 12, bərabərdir 24 vurulsun 1. Buradan da 216 bölürük 24-ə, düşür 9, cəmi 9 saata. Növbəti məsələ 7-ci məsələdir. 7-ci məsələdə nə deyir bizə? Deyir ki, Xalit divarı 10 dəqiqə, İlqar 5 dəqiqə. İlqar 15 dəqiqə rənglədi. İlqar 5 dəqiqə işlətdikdən sonra Xalit də işə qoşuldu və onlar birlikdə işi qurtardılar. İş neçə dəqiqə qurtarır? Birincisi, Xalit işin 10-da 1-ni, İlqar isə 15-də 1-ni görüblər, vururuq 5-ə. Yəni, bunlar hərəsi 5 dəqiqə işləyiblər. 15-də 5, o da olur 3-də 1 hissəsini görüblər. Sonra 10-da 1 vurulsun T-yə, yəni zamana. Üstə gəlsin 15-də 1 vurulsun T-yə, üstə gəlsin 3-də 1, bərabər olsun 1-ə. Çünki işimiz tam olduğu üçün 1-dir. Buradan alırıq 3T üstə gəl 2T-yə bölünsün 30, bərabərdir 1 çıxılsın 3-də 1. 5T bölünsün 30, bərabərdir 3-də 2-yə. 15T-miz bərabərdir 60-a, T də bərabərdir 4 dəqiqə. Əvvəlcə İlqar 5 dəqiqə işləmişdi, indi də 4 dəqiqə işlədi. Cəmi oldu 9 dəqiqə. Sonra 8-ci misalda nə deyir bizə? 5 nasos hovuzu 6 saata doldurur. 2 belə nasos hovuzu neçə saata doldurar? 5 nasos 6 saata, 2 nasos x saata doldurar. Nasosların sayı azaldığına görə işin miqdarı artır. Burada tərs mütənasibliyi yaranır. Yəni, bunlar qarşı-qarşıya vurulur. 5 vurulsun 6, bölünsün 2-yə. Olacaq 15 saat. Növbəti məsələmiz 9-cu məsələdir. 2 dərzi 20 günə 60 pencək tikərsə, həmin sürətlə 5 dərzi 30 günə neçə pencək tikər? 2 dərzi 20 günə 60 pencək,
6 dər, 5 dərzi 30 günə x. Burdan nə edirik? 2-ni vururuq 20-yə, vururuq x-ə, 5-i vururuq 30-a, vururuq 60-a. Sonra da olur 40x bərabərdir 9000, x də bərabərdir 225 pencək. Sonuncu misalımız 10-cu. Çəndə 60 litr su var. Birinci boru çəndə dəqiqədə 12 litr tökür. İkinci boru çənin aşağısında birləşdirir və o dəqiqədə 8 litr su boşaldılır. Birinci boru 3 dəqiqə işlədikdən sonra ikinci boru da işə saldılar. Birinci boru işə düşəndə neçə dəqiqə sonra çən dolar? İzahı necə olacaq? Birinci boru çəni 3 dəqiqəyə neçə litr su vurur? 10 tapa. 12-ni vururuq isə 36. İkinci boru açıldıqdan sonra 1 dəqiqədə çənə neçə litr su daxil olur? Onu hesablayaq. 12-dən çıxırıq 8-i, düşür 4 litr. 60-dan çıxdıq 36-nı, çünki 3 dəqiqə əvvəldən işləmişdi o. Qaldı 24. 24-ü də bunların fərqinə bölürük. 12-dən 8 çıxmışdı, 4 litr qalmışdı. Və düşür 6 dəqiqəyə. 6 üstə də əvvəlki 3 dəqiqəni gəlirəm, olur 9 dəqiqə.